Nur şəhəri və ya Kür çayının sahilində bir inci Mingəçeviri daha çox belə adlandırırlar. Çay şəhəri iki hissəyə ayrılmaqla ona daha da gözəllik verir. Kür çayının sahilində salınan parka isə müxtəlif bölgələrlə yanaşı xarici ölkələrdən də turistlər gəlir. Bu ünvanda kafe, restoran, çay boyu dolaşmaq üçün kiçik həcmli gəmi və qayıqlar da mövcuddur. Məkan yay boyu minlərlə insanın ayaq basdığı bir ünvan olsa da, burada təklif olunan iaşə xidmətləri heç də hər kəsin cibinə uyğun deyil. Kafe və restoranlarda şəhərin digər istiqamətləri ilə müqayisədə arzuladığın təamları 2-3 qat baha qiymət əldə etmək olur. Kür çayı sahili ən çox müxtəlif ölçülü gəzinti qayıqları ilə məşhurdur. Qiymətlər 1-5 manat, məsafə çayı daxilindəki adalara qədər uzandıqda isə 50-100 manata qədər artır. Kiçik həcmli gəmi və qayıqlarda təhlükəsizlik qaydalarına isə ümumən əməl olunmur. Nə sərnişinlərdə, nə də qayıq idarə edənlərdə xilasedici jiletlərinə rast gəlinmir. Mingəçevirdə yerləşən sahil parkında diqqət çəkən və çoxlarını düşündürən bir çatışmazlıq da var ki, o da gəmi və qayıqlara minmək üçün bilet kassalarının olmaması və qəbzlərin təqdim olunmamasıdır. Ancaq burada istirahətə gəlirəm, buradakı yeməkxanəyə da girmirəm, məni qane eləmir. Gəmiyə istifadə edirsiniz, tutaq ki, sizə çek verirlərmi? Yox, nədən siz nə çək, nə heç bir şey, absolut. Burada o qanunu deyil ki, çek verirlər. Məsəl üçün, böyük gəmilər var, bir adam biri 1 manatdan, elə gəmilər var ki, uşaqlara pulsuz verilir, az yaşlılara. Məsəl üçün, katerlərimiz var 5 manat, 10 manat. Yəni, civə sərf eləyən qiymətlər hamısı. Çek verirlərmi onlar? Yox, çek yoxdur. Nasıl olsa, nağdsız ödənişlər olsa yaxşı olar. Pis olmaz. Qəbələ 2 şəhərciyində yaşayıram. Çox Daha çox nə diqqətinizi çəkir? diqqətimi cəlb eləyən, bilirsiniz, suyun tərkibi oksigenlə bir yerdədir, H2O. Yəni, oksigen burada boldur. Sahil parkında qiymətlər baha olsa da, çay kənarından bir qədər uzaqda yerləşən digər istirahət məkanlarında həm ucuzluq, həm də kassaya rast gəlmək mümkündür. Qiymətlər də 1 manat. Məsələn, baxın, Hər bir maşınlardır, piratdır, karusellərdir, qatardır, hamısı 1 manat demək olar. 1 manat təşkil eləyir. Yəni dəyişən bir qiymət yoxdur. Sakinlərin sahil parkındakı haqlı narazılıqlarını dinlədikdən sonra üz tutduq Mingəçevir bələdiyyəsinə. Bələdiyyə sədri Anar İsmailov məsələyə münasibət bildirməkdən boyun qaçırmaqla yanaşı, işçiləri vasitəsilə media nümayəndələri ilə görüşmək istəmədiyini bildirdi. Biz problemləri çəkib göstərdik. İndi qalır Mingəçevir bələdiyyəsinin həmin problemlərin həllini sürətləndirməsi. Məsələni diqqətə saxlayıb mövzuya yenidən qayıdacağıq. Rahim İbrahimoğlu, Yusif Əliyev, bu gün informasiya proqramı üçün.